İcbari tibbi sığorta vətəndaşlara dövlət tibb müəssisəsində pulsuz və keyfiyyətli tibbi xidmət almaq imkanı yaradır. Lakin bəzi hallarda həkimlərin laqeyd və qeyri-etik davranışı bu sistemə olan inamı zədələyir. Belə narazılıqları yaradan həkimlərdən biri də Ağdam rayon Mərkəzi Xəstəxanasının oftalmoloqu Sevinç Sadıqovadır. Şəxsi müşahidəmə əsasən bugün şahid oldum ki, həkim Sevinç Sadıqova sığorta ilə müraciət edən xəstələrə onun qəbulunda olmuş digər xəstələrində dediyi kimi qeyri-peşəkar, sayğısız və kobud davranış sərgiləyir. O xəstələrlə sanki şəxsi mülkünə gəlmiş insanlar kimi danışır. Suallara hörmətsiz cavab verir, hətta pasiyentlərin fikrincə bu artıq adi hal alıb. Gözləmə əsnasında həmçinin o da məlum oldu ki, Sevinç Sadıqova iş saatlarına da əməl etmir. Səhər saatlarında 09:00-da başlamalı olan qəbulunu 10:30-da başlayır. Nəticədə saatlarla növbə gözləyən vətəndaş haqlı olaraq narazılıq edirdilər. Növbədən kənar xəstələr qəbul edildiyi də iddia olundu. Həkim, bizi də qəbul edə biləcəksinizmi? Sualını ünvanlayan pasiyentə isə mən heç kəsi bura məcbur gətirməmişəm, istəməyən gedə bilər. Bu kimi ifadələr işlədir. Yaşlı, xüsusilə də uzaq rayonlardan gəlmiş, Tərtər, Bərdə, Ağcabədi, digər bölgələrdən gəlmiş pasiyentlər üçün bu ciddi psixoloji narahatlıq yaradır. Sevinç xanımın öz təyin etdiyi saatda orada olmamıza baxmayaraq eyni sayğısız münasibəti biz də gördük. Halbuki sığorta ilə gedən xəstələrə necə qeyri-etik, necə laqeyd davrandıqlarını bildiyim üçün köməkçisinə bildirdim ki, anam sığorta ilə müayinə olunmayacaq. Nə lazımdırsa onu da edəcək. Sevinç Sadıqova, unutma ki, həkimliyi sadəcə bir peşə deyil. Bu, vicdan, mərhəmət, insan sevgisi tələb edən bir peşədir. Müalicə üçün uzaq rayonlardan gələn vətəndaşlarımız bəzən ailə büdcəsindən kəsərək sizlərə üst tuturlar. Onlara qarşı göstərdiyiniz bu münasibət nə etik, nə də peşə məsuliyyətinə uyğun deyil. Siz dövlət müəssisəsində xalqa xidmət etmək üçün çalışırsınız və maaşlarınızı da xalqın vergiləri hesabına alırsınız. Həkim andının əsas prinsipi isə insana hörmət və qayğıdır. Vətəndaşa qarşı bu qədər laqeyd və sayğısız davranmağa hansı ixtiyarla cəsarət edirsiniz? Buradan üzümü tuturam Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və digər aidiyyəti qurumlara. Azərbaycan vətəndaşlarına dövlət xəstəxanasında göstərilən bu münasibəti və onun ardında duran səbəbləri ciddi şəkildə araşdırmağınızı və Sevinç Sadıqovanın fəaliyyətini obyektiv qiymətləndirməyinizi xahiş edirəm. Əgər o sığorta ilə gələn xəstələri qəbul etməkdə maraqlı deyilsə, buyursun, özəl sektorun yolunu tutsun.